Kapital Bank sahibkarların daha rahat maliyyələşməsi, xidmət alması və banka gəlmədən bir sıra xidmətləri onlayn rejimdə məsafədən ala bilməsi üçün bir sıra yeniliklər təqdim edir. Bankdan marjaya daxil olmuş məlumatda bildirilir. Məlum olduğu kimi hüquqi şəxslər bankda öz hesablarını açarkən imza nümunələrini notarial kontorlarda təsdiqlətdirdikdən sonra banka təqdim edirlər. Bu isə müştərilərin sənəd toplama mərhələsində əlavə vaxt itkiləri, xərclər və maneələrla qarşılaşmalarına səbəb olurdu. Ölkədə ilk dəfə olaraq Kapital Bank öz filiallarında hüquqi şəxslərin imza nümunələrinin notariat kontorlarına getmədən yerindəcə təsdiqlənməsini həyata keçirir. Bu xidmət vasitəsilə hüquqi şəxslər əlavə vaxt itkisini və əlavə xərcləri aradan qaldıracaq, həmçinin bank xidmətlərindən daha rahat və operativ şəkildə istifadə edə biləcəklər. Kiçik və orta sahibkarların banka gəlmədən, məsafədən bank xidmətlərindən istifadə etməsi, bank hesabları üzrə məlumatların əməliyyatlar baş verən anda əldə etməsinə imkan verən həll üsulu kimi Kapital Bankın təqdim etdiyi yeniliklərdən biri sahibkarlar üçün yeni SMS info xidmətidir. Artıq kiçik və orta sahibkarlıqla məşğul olan müştərilər SMS info xidmətinin təqdim etdiyi üstünlüklərdən yararlanmaqla balans, hesab, post terminalla yerinə yetirilən əməliyyatların hesaba mədaxil olması zamanı və digər daxil olmalar üzrə məlumatı SMS şəkildə dərhal ala biləcəklər. Məlumat üçün qeyd edək ki, xidmət sahibkarlara tam olaraq pulsuz təklif olunur. Azərbaycanda ən böyük filial şəbəkəsinə malik olan Kapital Bank 101 filialı və 13 şöbəsi ilə müştərilərin xidmətindədir.